konuşması yapan Aliyev, Ermenistan'a destek veren ülkelere de çağrıda bulundu. Aliyev, Türk F-16'ları ile ilgili açıklama yaptı. Eğer bize karşı dışarıdan saldırı olursa o F-16'ları o zaman görecekler dedi. Eğer istirsizsə sülh yolu həll olunsun, yaxşı, biz dayandıraq. Ancaq dərhal bizə deyilməlidir ki, Ermənistan bizim torpaqlarımızdan çıxır, cədvəl verilməlidir. Neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan cədvəl verilməlidir. Bir tərəfdən atəşkəs deyilir, digər tərəfdən onlara silah göndərilir. Bu nə məsələdir? Və biz buna səssiz mi qalacaq? Ermənistanı xilas etmək istəyirsinizsə, deyin ki, çıxsın torpağımızdan, dərhal rədd olsun. Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Mən cavab verməkdən yorulmuşam. Herkes bilir ki, yerdədir. Öyə də təlimlər üçün gəlir. Və müharibə başlayanda qalıbdır. Türkiyə qardaşlarımız onları saxlayıblar bizə mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan aqressiyalarsa, o F-16'ları görəcəklər onları.